Salam əziz izləyicilər. Sizə yay fəslində günəşlənməkdən, günəşin zərərli təsirlərindən qorunmaqdan danışmaq istəyirəm. Artıq yay fəslindəyik, çimərlik sezonu başlayıb. Mütləq şəkildə dənizə getmək düşünürsə, dərimizi günəşin zərərli təsirindən necə qoruyaq? Bu nüansa diqqət yetirmək lazımdır. İlk öncə onu vurğulayım ki, dənizə, çimərliyə getməyi düşünürsünüzsə, səhər saatlarından saat 11-ədək və saat 4-dən gün batana qədər bu dövrdə günəşlənməyi tövsiyə edirəm. Çünki saat 11-dən 4-ə qədər günəş şüaları yer səthinə, dərimizə daha perpendikulyar düşdüyü üçün dəriyə daha çox zərərli təsirləri var. Dənizə gedirkən artıq hər kəsə bəllidir, insanlar məlumatlıdır, günəş qoruyucu kremlərdən istifadə etmək lazımdır. Onu da vurğulayım ki, günəş kremlərini təkcə çimərlikdə deyil, mütləq şəkildə gündəlik həyatımızda istifadə etməliyik. İşə gedirkən, günəşli saatlarda evdən bayra çıxırıqsa, mütləq şəkildə SPF kremləri dərinin açıq sahələrinə vurulmalıdır. Bu özəlliklə üz bölgəsi, boyun, yuxarı ətraflar, yəni bir qısa geyimlər geyinən qadınlarda aşağı ətraflara da, yəni dərinin açıq sahələrinə günəş kremləri çəkilməlidir. Günəş kremlərinin üzərində rəqəmlər görürük, 20, 30, 50, 100. Bu rəqəmlər də həmin kremin hansı müddət, neçə saat qoruyuculuğunun göstəricisidir əsasən. Ona görə də dəri tipinə uyğun olaraq bunları seçmək lazımdır. Tövsiyəm odur ki, körpə uşaqlardır, sonra ağ dərli insanlar, birinci tip dəriyə malik insanlar, hansı ki, dərisinin rəngi çox ağdır, gözlərinin rəngi mavi, yaşıl, saçlarının rəngi sarı, qızılı, yəni bu tip insanlarda melanin pigmenti çox zəif olduğu üçün dəridə o mütləq şəkildə, hətta qış aylarında da günəş qoruyucu kremlərdən istifadə etsinlər. Çimərlik sezonu başladığı ərəfədən artıq başlayıbdır. Pasientlər müraciət edir günəş yanıqları ilə. Biz bilirik, günəşdən vitamin D yaranır, onun faydalı tərəfləri, əlbəttə ki, vitamin D də immun sistemimizi dəstəkləyir, orqanizmə çox vacib, lazım olan vitamindir. Amma bunu zərərli qəbul etmək artıq orqanizmə nəinki xeyir gətirir, əksinə zərərli tərəfləri də var. Çox müraciət edirlər, digər ölkələrə, erkən sezonu açmış ölkələrə müraciət edirlər, yaxın qardaş Türkiyəyə məsəl üçün. Artıq müraciətlər var, gəlirlər bədənin böyük sahəsində iri suluqlar yaranmış olur günəş şüasından. Bildiyiniz kimi suluq da artıq dərinin müəyyən qatında hüceyrələrin məhvidir hesabına yaranır bu suluq və bunun özü də nəinki orqanizmə xeyir verir, əksinə onun intoksikasiya zəhərli bir təsiri vardır. Tək dəri yox, ümumi orqanizmə, qara ciyərimizə, böyrəyə. Ona görə də günəşdən normal istifadə edin və faydalanın, xeyirli tərəflərindən faydalanın, günəş kremlərindən istifadə edin və onu da vurğulamaq istəyirəm ki, günəş kremləri bizi günəşin zərərli təsirlərindən qorusa belə, nəzərə alın ki, o bir örtük rolunu daşımır. Mütləq şəkildə müxtəlif nazik geyimlərlə çətirlərin altında daldalanmaq lazımdır. Çox uzun müddətli günəş altında qalmağı tövsiyə etmirəm. Yayın keyfini çıxardın, günəşin xeyrini görün. Sizə can sağlığı arzulayıram.